TANAP-ın istifadəyə verilməsindən bu günə dək boru kəməri ilə 415 milyon kubmetr qaz nəql olunub. Bu barədə Energetika Nazirinin müavini Samir Vəliyev 3-cü Xəzər və Mərkəzi Asiya regionunda enerji sektorunda qlobal dəyişikliklərin təsiri adlı konfransında məlumat verib. Bildirib ki, bu göstərici Cənub Qaz Dəhlizi layihəsinin uğurlu icrasının sübutudur. Cənub Qaz Dəhlizi sisteminə daxil olan layihələr mənbə və marşrutları, tədarikçi və istehlakçıları şaxələndirən, tranzit ölkələrin sayını artıran, enerji təchizatının rəqabət qabiliyyətliyini davamlılığını təmin edən real nümunədir. Güclü və davamlı siyasi, iqtisadi dəstək sayəsində layihənin bütün segmentləri üzrə işlər uğurla həyata keçirilir. Transadriatik qaz boru kəməri layihəsi üzrə indiyə qədər görülmüş işlərin ümumi həcmi isə 79% qiymətləndirilir. Nazir müavininin sözlərinə görə, Xəzər dənizinin hüquqi status haqqında imzalanmış konvensiyada bu hövzənin karbohidrogen resurslarının işlənməsi və enerji layihələrinin genişləndirilməsi istiqamətində Mərkəzi Asiya ölkələri ilə əməkdaşlığı genişləndirməyə imkan verir. Samir Vəliyev bildirib ki, bugün siyasi risklərə həssas neft bazarının tənzimlənməsində Azərbaycan da fəal iştirak edir. Bu mənada OPEC Plus formatı mühüm rol oynayır. Üçüncü dəfə təşkil olunan konfransa Avrasiya regionunda enerji sektorunda baş verən proseslər müzakirə olunub. Ən son yeniliklər barədə məlumat verilib. BP Azərbaycan şirkətinin vitse-prezidenti Bəxtiyar Aslanbəyli Azərbaycanda əsas neft-qaz yataqlarında hasilat göstəriciləri barədə məlumat verib. Bu illər ərzində ümumilikdə götürdükdə Azərçıraq günəşli yatağından 3,5 milyard barəl neft hasil olunub və bu yataqdan eyni zamanda təxribən 30 milyard kubmetrdən artıq səmt qazı hasil olunaraq dövlətə təhvil verilmişdir. Şahdəniz yatağına gəldikdə bu yataqdan layihənin əvvəlindən bu vaxta qədər 96,5 milyard kubmetr qaz hasil edilib və 130 milyon barel kondensat hasil edilib dünya bazarlarına çatdırılmışdır. Ümumilikdə bu müddət ərzində BP-nin əməliyyatçısı olduğu layihələrdə BP və tərəfdaşları birlikdə Azərbaycanın neft-qaz sənayesinə 70 milyard dollardan artıq kapital sərmayə həyata keçirmişdir. Xəzər və Mərkəzi Asiya regionunda enerji sektorunda qlobal dəyişikliklərin təsiri adlı konfransda iştirak etmək üçün Avrasiya bölgəsindən ondan çox ölkədən neft-qaz mütəxəssisləri, şirkət rəsmiləri Bakıya gəlib. Tədbir sabah işini yekunlaşdıracaq. Orxan Mədəlov, Mədinə Qurbanova, Rüfət Ələkbərov, CBC.